Xoş gördük, hörmətli kanal izləyicilərimiz. 55 min manatdan təklif olunan 3 otaqlı evimizin təqdimatındayam. Təqdimata öncədən çəkib paylaşırıq ki, evdə son təmir tamamlanma işləri gedir. Bu ev satışda qalmayacaq, təkdir. Bu qiymətə ikinci bir ev yoxdur. Həyətyan sahəsini görürsünüz, oturub durmaq üçün kifayət qədər ərazisi var. Tam daşlardan üzlənilib, sayğaclar hər birisi quraşdırılıb, kombi üçün yeri ayrılıb. Və kamyonlar hamısı daimidir. Kupçalı evdir, yerdən kürsülü, hündür zirzəmiyə malikdir. Daxil olaq evimizin iç təqdimatına. Bölgü təbii ki, dəhliz vasitəsindəndir. Evdə gördüyünüz kimi laminat, divar kağızları və qapıların quraşdırılması qalıb. Burada yerləşir mətbəx, yataq otağından birincisi, növbəti yataq otağı, tikili daş tikilidir dəyərli izləyicilərimiz, sanitar qovşaq və qonaq otağı. Qonaq otağının tavanına fiqurlar işlənib, sport işıqlardan da bəzədiləcək. Hörmətli izləyicilərimiz, bugünkü günü Abşeron rayonu Masazır qəsəbəsində bu genişlikdə, həqiqətən evin ölçüsü genişdir. Bu genişlikdə 55 min manata ikinci bir ev yoxdur. 55 mindən də hələ endirim də olacaq. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz və Kupçalıdır. Dövlət ipotekasına da yararlıdır. İzlədiyi üçün bir daha hər birinizə təşəkkür edirəm.